Son dövrlərdə ölkədə kitab oxuyanların sayı azalıb. Əslində, dövrümüzün texnologiyası ilə müqayisə etdikdə bu hala normal yanaşmaq olar. Demək olar ki, istənilən mövzuda, istənilən müəllifin kitabını elektron formada internetdən yükləmək mümkündür. Buna baxmayaraq, bəzi insanlar elektron kitablar deyil, nəşr olunmuş kitablara üstünlük verirlər. Sual olunur, insanlar müasir dövrdə daha çox hansı janrları, hansı yazarları oxuyurlar? Şair, yazıcı, kinodramaturq Azərbaycan Yazıçılar Birliyinin yaradıcılıq məsələləri üzrə katibi İlqar Fəhmi TokTV açıqlamasında bildirdi ki, ədəbiyyat quşaqdan aşağı düşüb. Bu da o deməkdir ki, bazar qaydaları kütlənin tələbatıdır. Yəni ki, əvvəllər sarayların ziyalıları ədəbiyyat istiqamətini təyin edirlərsə, indi kapitalizm dövründə kütlənin tələbi ilə ədəbiyyat formalaşır. Ədib onu da qeyd etdi ki, bundan kənarda olanlar, elitar təbəqə üçün yazanlar isə küncdə bucaqda qalır. Sovet dövründə belə bir yanaşma vardı ki, əgər ədəbiyyat xalqın həyatını, real həyatını, real insanlarını əks elətdirmirsə, yaxud real qəhrəmanlarını, istər əmək qəhrəmanı olsun, istər tanınmış şəxsiyyətləri, bunları real portret olaraq əks elətdirmirsə, bu zəif ədəbiyyat sayılır. Mütləq ədəbiyyat bunu eləməlidir. Məsələn, başqa bir yanaşma var ki, yox, əslində ədəbiyyat əgər realizm səviyyəsində düşür, sadəcə həyatı əks elətdirən bir güzgü olursa, bu artıq aşağı səviyyəli ədəbiyyatdır, yüksək səviyyəli ədəbiyyat daha çox fəlsəfi, daha çox psixoloji ədəbiyyatdır ki, yəni real insanlardan qalxıb ümumiləşdirmələr üzərində qurulur. Yəni bu zövqlər o qədər dəyişkən olur ki, mən bugün baxıram ki, bizim ədəbiyyatımız bugünkü həyatımızı realist baxımdan kifayət qədər əks elətdirir. Hətta biraz mənim norma hesab elədiyimdən də daha geniş şəkildə əks elətdirir. Biraz naturalizmə gedirlər, biraz bəzən elə şeyləri əks elətdirirlər ki, mən məsəl üçün ona ədəbiyyat hesab eləmirəm. Amma görürəm ki, indiki dövrün tələbi budur. Gənclər ələxsus bu şeyi çox həvəslidirlər ki, reallığın ən çirkin, ən aşağı qatlarına qədər ədəbiyyat göstərsin. Bu baxımdan götürəndə bəli, mən razıyam. Amma tutalım, fəlsəfi daha geniş, daha yüksək plandan baxış məsələlərində mən biraz görürəm ki, müasir ədəbiyyat biraz axsayır. Yəni, elə bil ki, o tək bizim problem deyil, ümumiyyətlə bütün dünyada olsa, sənət düşüb kütlənin elə bil ki, necə deyim sənə, qurşaqdan aşağı səviyyəsinə. Yəni, istər Avropa olsun, istər Amerika olsun, istər Rusiya olsun, baxırsan ki, hətta tanınmış müəllifin yazdıqları əsərlər də insanın o məişət, intim, nə bilim, tutalım, real psixoloji problemlərinin əksindən başqa bir şey, yəni qalxmır yuxarı elə bil. Mən də onu o cür düşünürəm ki, ədəbiyyat bazarı ki, biz həm kitab bazarı ki deyirik, əgər istənilən bir məfhum bazara yaxınlaşırsa, o bazar qaydaları ilə işləyir. Bazar qaydaları da budur ki, çoxluğun rəyi həqiqətdir. Yəni, əgər bundan əvvəl tutalım şairlər, tutalım saraylarda yaşayırlarsa, onlar üçün oradakı elitanın, hökmdarların, zadəganların rəyi önəmli idisə nəinki kütlənin. Çünki onların belə deyək də əsas fikir istiqamətini onlar müəyyən edirdi. Tutalım Şah İsmayılın sarayını götürsək, oradakı saray məclislərini ki, orada Şah İsmayıl bizim Səfəvi mədəniyyətinin yaradıcısı olaraq həm də xalçaçılıq, musiqi, miniatür sənəti, kitabxanaçılıq, nə bilim, bunlar hamısı onun içində gedirdi. O, həmin o mühit bütün bu sənətlərdə, belə deyək də, dəbi müəyyən eləyən, istiqaməti müəyyən eləyən bir yer. Orada, məsələn, xalqın rəyi əhəmiyyət kəsb eləmirdi. Amma əgər biz kapitalizm dövründə istehlak cəmiyyətindən danışırıqsa və kitab bazarı ifadəsini işlədiriksə, bazar həmin o kütlədir. Ona görə də avtomatik olaraq kütlənin rəyi qalxır olur, ali bir yanaşma tərzi. Bundan kənarda olanlar yazıqlar künc bucaqlarda qalırlar və 3 nəfər, 5 nəfər elitar təbəqə üçün yazan və yaradan bir sənətkarı çevirirlər. Necə ki, biz bugün baxırıq ki, tutalım, Avropada müxtəlif film festivalları var ki, orada yüksək səviyyəli filmlər mükafatlar alır. Hansı səviyyəsi bir action film, bir tam detektiv, bir kriminal, bir fantastik film ki, ümumiyyətlə bir düşüncə adamları üçün heç bir əhəmiyyət kəsb eləmir. Milyonlarla pul qazanırlar, hətta milyardlarla axır vaxtlar qazananları var. Amma həmin o mükafat alan filmlər ki, vaxtdan biz onları səviyyəli bir şey, keyfiyyətli bir şey hesab edirik, onlar heç bir kinoteatr doldura bilmirlər. Yəni artıq biz bunu reallıq kimi qəbul eləmişik. Yəni bazar cəmiyyətinin qaydası budur ki, o bazarın qanunlarına yaşayanlar geniş yayılırlar, təbliğ olunurlar. O qanunlardan kənar hansısa elitar dəyərlər, təbliğ eləyənlər o ağ qarğa kimi qalırlar kənarda və dar bir çərçivədə tanınırlar da, belə deyil. Bəs bu cür yazarlar və əsərlər tarixdə qalacaqmı sualına gəlincə isə İlqar Fəhmi bildirdi ki, bazar prinsiplərində kəmiyyət keyfiyyətdən üstün tutulur. Amma kimlər ki, üzdə deyil, onlar tarixdə qalacaqlar. Bazar iqtisadiyyatının hər şeydə kəmiyyəti keyfiyyətdən üstün tutma prinsipi var. Və bu baxımdan da, məsəl üçün, ümumiyyətlə, bazar iqtisadiyyatının özünün tələbi budur ki, məhsulun kəmiyyəti çox olsun, keyfiyyəti pis olsun. Niyə görə? Mən xırda bir şey deyim. Məsəl üçün, İlqar Fəhminin kitabları çıxırdı, düzdür. Mən tutam hesab eləyək ki, bir nəşriyyatla işləyirəm.
Mənim elə bir kitabım çıxır ki, bu kitabı sən alırsan və bu kitab illərlə sənin bir növ ürək dostuna çevirir. Sən nə vaxt İlqar Fəhmi ilə kontakta girmək istəyirsənsə, həmin o şeirlərdir, nədim, götürürsən, oxuyursan və təskinlik tapırsan. Amma bazar qanunları ilə nə olur? Sən o kitaba bir dəfə pul verirsən. Düzdür. Amma bazar qanunları deyir ki, sən elə əsər verməlisən ki, müəllif o ilə bir dəfə kontakta getdisə, ikinci dəfə kontakta gedə bilməsin. O sənin ikinci dəfə kontakta getmək istəyəndə, o sənin gedib növbəti kitabı alıb oxusun. Bazar iqtisadiyyatı dövründə əslində özünü təmin eləməyən və yaxud belə deyək də uğursuz, uyğunsuz sayılan əsər hesab olunur. Çünki bu mütəmadi alınır. Mən Füzulini bir dəfə alaram da, düz deyil. Bir dəfə aldım, qoydum Füzulinin bütün kitablarını. Deməli, naşir Füzulini çap edirsə, bunu bir dəfə sata biləcək. Amma o çoxlu-çoxlu yazan, zahirən maraqlı olan, zahirən gözəl olan, amma içi boş olan əsərlər bazar iqtisadiyyatı üçün daha əhəmiyyətlidir. Bu da ki, qəti olaraq bunun hökmü olur ki, bu əsər istehlak cəmiyyəti özü də onu qəbul edir ki, bunlar bugündən sabaha qalmayan şeylərdir. Və qalmağı da mümkün deyil. Və əgər qalsa, bizim uğursuzluğumuzdur. Hətta mən sizə bir şey deyim, bəzi yerlərdə belə bir şey deyirlər. Məsəl üçün, mən onun praktikasını bizdə görməmişəm. Çünki bizdə onsuz da böyük kitab bazarı yoxdur. Bizdə necə görmüşük? Kitab oxudun, xoşuna gəldi, dostluğu versin, sən də oxuyub, olursun, versin. Bunlar deyirlər, hətta kitab elə olmalıdır ki, bir-iki oxunuşdan sonra dağılıb tökülməlidir ki, sən kiməsə məsləhət görəndə, deyəndə ki, mən filan kəsin yaxşı bir kitabını oxumuşam, öz kitabı verə bilməyəsən, o gedib pul verib təzəsini alsın. Yəni, hər şey gəlib maliyyənin üstündə söykənir. Ona görə təbii ki, bu ədəbiyyat qalmayacaq və mən sizə bir şey deyim də, biz indi özümüzdə də o şeyi görürük. Tutalım, Füzuli dövründə kütləvi ədəbiyyat dolu, biz bilmirik. Amma ondan təzkirələrə baxanda görsən ki, Füzuli 100 şairdən biridir. Amma onların adı qalmayı Füzuli qalb. Mənə gəlir ki, belə dövrdə tarixə düşəcək kimlər? Kimlər ki, bazar iqtisadiyyatında üzdə deyil. Üzdə olanlar gedəcək. O, altda qalanların içindən seçiləcək, yaxşıları tarixə düşəcək. Necə ki, Səədinin bir sözü var idi, ona deyəndə Səədi bir alimlə münasibətdə deyir ki, ey filan kəs, sən cəmiyyətin altında olmağından fikir eləmə, yəni aşağıda olmağından. Bu adətdir ki, çör-çöp suyun üzündə olar, inci mirvari dərinliyidə olar və tarix üçün o inci mirvari qalacaq.